Salam, əziz və dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun, hər birinizi xoş gördük. Əziz izləyicilər, bugünə olan ikinci videomuzun çəkilişinə başlayırıq. Birinci videomuz təxminən bir saatdir efirə getdi və qardaşlarımıza, xeyirxalq insanlarımıza biz müraciət etdik ki, Elşən qardaşın əyağının əməliyyatı üçün maddi yardımlar göstərsinlər bizə. Çox sağ olsunlar bizim bax, qardaşlar, xeyirxalq insanlar. Yaxın bir saat ərzində deməli Elşən qardaşın əyağının əməliyyatı üçün deməli 2 3 4 5 6 7 nəfər şəxs tərəfindən maddi yardım göndərdi və qardaşlar bugün bizim həyətimizə gəlməyini məqsədi qardaşlar təxminən 10 dəqiqə bundan qabaq bizə zəng vurdu, qeyd etdi ki, biz də Elşən qardaşın əyağının əməliyyatına və Niyamədin balamızın evinin tikintisinə yardım etmək istəyirik. Qardaşlara qeyd etdim ki, yəni harda desəniz biz sizlə görüşək və qardaşlar özü qeyd etdi ki, sizə əziyyət olmasın, biz gələk sizə və yardımımızı göndərək. Deməli, bizim çox dəyərli, hörmətli qardaşlarımız bu günləri bizim hesabımıza qardaşlar 50 manat yardım göndərir. Qardaş özü də məni kimi taksi sürücüsüdür. Yəni çörəyə qəpikdən çıxan bir şəxsdir. Allah canını sağ eləsin. Sağ olun. Bugün bax bu xeyirxalq əziz qardaşımız bizim hesabımıza 50 manat verir ki, biz onun 30 manatını Niyamədin balanın evinin tikintisinə, 20 manatını Elşən qardaşın əyağının əməliyyatına sərf eləyir. Qardaş, bir daha xoş gəlmişsən. Allah ruhunu bol etsin inşallah. Mən də buradan hər kəsi salamlayıram. Bütün Elşən sevənlərdən Elşənə dəstək olmaq, Niyamədinə dəstək olmaq istərdim. Amin. Arzan anı da salamlayıram, Arzan anı öpürəm. Allah da onu bizim üstümüzdən əksik eləməsin. Həmişə uzaq olsun, var olsun, sağ olsun. Adını da olsun. İyi olun. Yanında qardaş. Buyura bilərsən, nə ürək sözün var? Buyura bilərsən. Mən də həmən deyirəm, seyrələ qoşunlar. 50 manat, 30 manat, 100 manat. 20 manat, Elşən qardaş. Yüz 48-ci şəxs oldu. Yəni, bax, yaxşı. Elşən də eləmi? Hə. Niyamədin dua edəndə sən can qoy, biraz çox danışsın. Baş işte. Elnur oldu, dadınız. Allah o dua edəndə 2-3 dəfə dala qaytardım, onu da tez-tez danışmağı var. O qədər xoşuma gəlir ki. Allah gözə görünməyən Allah şəfa versin. İnşallah. Amin, amin. Ya, açınca. Allah sənin də balalarını xoş vaxt eləsin. Sən elə bir iş görürsən ki, sənin işin əvəzi yoxdur. Sənin yerin cənnətlikdir, qardaş. Quranın olsun, yəni sənin yerin bərbaşdan sən cənnəti qazanmışsan. Sən bu sənin gördüyün iş elə belə işdir. Sən çəkdiyin əziyyət Allah haqqı elə belə əziyyətdir. Allah sənin ömrünü balalarını gözündə çıraq eləsin. Deməli, əziz izləyicilər, videomuzu biz davamı olacaq. Sadəcə olaraq istəyirəm bu ana qədər, bax bu ana qədər Elşən qardaş üçün göndərilən yardımları sizlər nəzərinə çatdırıb, kimlər tərəfindən göndərilibdir. Deməli, birinci şəxs Rusiyadan bizə dəfələrlə yardım göndərən Hacıqabur rayon Talış kəndindən bir qardaşımız 10.000 rubl göndərdi Elşən qardaşın əyağının əməliyyatı üçün. İkinci şəxs Bakı şəhərindən Cəbrayıl rayon sakini Xalis qardaş 15 manat göndərdi. Növbəti şəxs Rusiyadan Smolenski şəhərindən Rüstəm Balanın adından 500 rubl göndərildi. Növbəti şəxs Rusiyadan Sankt-Peterburq şəhərindən Ağcabədi rayonunun Afşar kəndindən əmimiz 2500 rubl göndərilib. Əmi də bir neçə dəfə bizim hesabımıza yardım göndərib. Növbəti şəxs Bərdə rayonunun Qəymadağlı kəndindən, yəni bizim kənddən, bizim kənd sakini Mömin qardaşımız, mobil qardaş, o qardaş ki, Xəyəm kişinin evinin kombi xəttini təmənnasız olaraq öz üzərinə götürmüşdü və İlham Rəsmiyə xalanın evinin alınmasına 50 manat yardım göndərmişdi. Allah canını sağ etsin, ömrü uzun etsin. Və növbəti şəxs, deməli, Rusiyadan bir Allah bəndəsi, yəni qardaş qeyd edib ki, heyrə yazarsız adamı, 500 rubl göndərib. Növbəti şəxs Rusiyadan Şəmkir rayonundan Nihat və Elcan Balanın atası
2000 üzr istəyirəm 1000 rubl göndəribdi, 500 rubl. Deməli, Elşən qardaşın ayağının əməliyyatına 500 rubl Müşfiq qardaşımıza və növbəti sonuncu şəxs bax hal-hazırda bizim yanımızda əyləşən Bərdər rayon sakini Elnur qardaşımız. Deməli 20 manat Elşən qardaşın ayağının əməliyyatına 30 manat isə Niyamətdin balanın evinin tikintisinə və deməli Müşfiq qardaş üçün əziz izləyicilər bizim daimi izləyicimiz bizə daimi maddi dəstək olan Rusiyanın Kazan şəhərində yaşayan əslən Astara rayon sakini olan bizim əziz bacımız Müşfiq qardaş üçün də 2000 rubl göndərdi. Müşfiq qardaş üçün hal-hazırda əlimizdə nə qədər vəsait var, mən onları sizə inşallah qeyd edəcəm. Səhv etmirəmsə, cəm şəkildə 6000 rubl olmalıdır. İndi hal-hazırda dəftərə baxacağım. Dəftərimizdəki maşallah olsun. Doludur. Deməli, əziz izləyicilər, Müşfiq ustamız üçün 1, 2, 3, 4, 5, 6, 7 nəfər şəxs maddi yardım göndərdi. Bax, sonuncu şəxs Rusiyadan Şəmkir rayonundan Nihat balamızın atası 500 rubl göndərib və 2000 rubl, bəyək qeyd etdim, Astaralı bacımız göndərib, 1000 rubl Mühəmməd balanın atası göndəribdi, 1000 rubl Omskidən Mələk balanın adından göndərilibdi, 500 rubl Habil qardaşımız göndəribdi, 500 rubl Füzulidən bacımız göndəribdi, Rusiyada yaşayan və 500 rubl Gədəbəy rayonunun sakini Şahın qardaşı. Yəni bunların hamısı Rusiyadan göndərilibdi, bu bütün yardımların hamısı. Deməli, 1500, 2500, 3500, 4000, 5500, 6000, bəli, 6500 Müşfiq qardaşın hesabında pulumuz var inşallah. Ustam, indi bir dənə ad boy ver gözlə. Ad boy ver və videomuzun əzizləcə davamı olacaq. Hələlik olaraq qardaşlar, çox sayılı qardaşlarımız bizdən adres götürübdü və inşallah sonda elan edəcəm Elşən qardaş üçün nə qədər vəsait yığıldığını. Deməli, əziz izləyicilər, bax Elnur qardaşımız bir dənə də gözəl xeyirxah iş gördü bizim üçün. Bax, görülən qarmağı, yəni heyvan kəsimi üçün nəzərdə tutulan bax bu əla bir qarmağı bu gün bizə hədiyyə etdi ki, orada siz qurbanlıq heyvanı kəsirsiniz insanlara. Biz də belə sizə kömək edirəm. Gözəl qardaş, Elnur qardaş, dərin təşəkkürümü bildirirəm sizə. Allah köməyiniz olsun. Hava xoşunuz olsun. Yaxşı qurbanlar kəsilsin içində. İnşallah, inşallah. Allah bütün kəsilən qurbanları qəbul edəsin. Çox sağ ol, əziz qardaş. Allah 1000 dəfə əvəzin versin. Bu mənim üçün elə bir qiymətsiz bir dəyər, hədiyyə oldu da. Biz turnikdə kəsirdik onu, onda elə bir gördüm də, rahat istifadə edə bilmirdik. Bu gün ancaq bunu istədiyimiz yerə qoyub kəsə biləcəyik. Allahın köməkli ilə. Hə, qardaş, bir dənə köməkliyi götürəyəm. Deməli, əziz izləyicilər, əziz qardaşlar, artıq Elşən qardaşın ayağının əməliyyatı üçün bax, bu dəqiqə bizə deməli, Hacıqabul rayonu Talış kəndindən bir qardaş Zəhvırov 10.000 rubl hesabımıza göndərdi və öz kəndimizin sakini, bax, bu gözəl maşının sahibi hal-hazırda bir həftədir Rusiyadan gəlibdir kəndimizə. Bax, özü də hal-hazırda evinin tikintisi ilə məşğuldur və Akan əmi bizlə əlaqə saxladı, qeyd etdi ki, mən də Elşən qardaşın ayağının əməliyyatına köməklik eləmək istəyirəm. Hətta bizim bir nömrəli izləyicilərdən biri imiş. Yəni qeyd edir ki, orada Rusiyada hamı Allah tanırım, Allah canını sağ eləsin qardaş. Sən elə xeyirxahlıq işi görürsən, Allah sağ dəyməsin. Elə çox gözəl şeydir, mən bu zada çox sevindim bu proyektdə, çox sevindim. Çox gözəl şeydir qardaş, Allah sağ dəyməsin ki. Belə olanlar bax bunu yaradır, belə adamlara kömək eləyir. Allah sənin belə canını sağ eləsin, gün öcə olsun. Oğlunun toyunda gələk, iştirak eləyək belə qardaşlar. Azdır qardaş, buna qurban olum. Çok. Həqiqətən azdır. Mən də elə az-az gəlləmir. Amma qardaş, belə şeyləri yaddan çıxartmaq lazımdır. Allah, Allah. Mən bura gələndə yadım atıştım, amma bunu aqazası elə həmək eləmək lazımdır. Allah razı olsun, Allah ürəyinə görə versin. Hı. İnşallah, inşallah. Hı, deməli, əziz izləyicilər, görürsünüz, çəkilişimizin üstündən 20 saniyə keçmədi, dərhal yardımlar gəlməkdədir. İndi qardaş da 600 rubl, Allah 1000 dəfə əvəzin versin. İnşallah günü gün olsun ki, Elşən qardaş. Çox sağ ol qardaş, amma bizim də var da indi vermək, amma sağ qurban olun. O nə deməkdir, o nə deməkdir. Allah sağ dəyməsin qardaş, yaşadığım olma, mən də indi bəri düşürəm. Düz deyirsin qardaş, köməyin adı çoxu olmur. Bu ürəkdən gəlir, qəlbdən gəlir.
Bu da böyük bir işdir. Allah çox çox xeyir versin inşallah. Oldu. Çox sağ ol Axan əmi. Allah razı olsun. Deməli, əziz izləyicilər, artıq videomuzun sonuna çatırıq biz. Deməli, mən istərdim, bayaqların videomuzun əvvəlində qonaqlarımız bizim həyətdə olanda qeyd etdim və qonaqlarımızdan gedəndən və indiyənə qədər isə bizə deməli, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9 nəfər şəxs yardım göndərdi. Ümumiyyətcə, bugün bizim hesabımıza, yəni Erşən qardaşın əyağının əməliyyatı üçün 17 şəxs tərəfindən maddi yardım göndərildi. Onun deməli 10 nəfəri şəxsi Rusiyadan və 7 nəfər şəxs isə Azərbaycanımızdan müxtəlif rayonlarından, şəhərlərindən deməli yardım göndərildi. Cəm şəkildə bu günlərim Erşən qardaşın əyağının əməliyyatı üçün 22.100 rubl, üstə gəl 85 Azərbaycan manatı yardım göndərilibdi. Bayaq mən qeyd etdim videomun əvvəlində və istərdim videomuzdan sonra, yəni yenidən göndərilən şəxslərin də adlarını qeyd edə. Sizlər də biləsiniz ki, bu günlərin bizim bu gözəl kampaniyaya kimlər qoşuldu. Deməli, əziz izləyicilər, növbəti şəxs Göygöl rayonundan, Balçılı kəndindən Arzu ananın oğlu 10 manat göndərilibdi. Növbəti şəxs Bakıdan Vüqar qardaşımız 10 manat göndərib. Vüqar qardaşımız təxminən bir ay bundan qabaq bizim qonağımız olmuşdu. Yəni bu xeyir iş gördüyümüz ailələrdə oldu. Növbəti şəxs deməli Rusiyadan Akan kətçimiz, yəni bizim kətçidir. Bu gəlibdi hal-hazırda kəndimizdədir. Bugün bizlə görüşdü. Deməli Erşən qardaşın əyağının əməliyyatı üçün 600 rubl bizə yardım etdi. Növbəti şəxs Rusiyadan Sankt-Peterburq şəhərindən Şəmkir rayonunun Daşbulaq kəndindən Nəsif qardaşımız 1000 rubl bizə yardım göndərdi. Növbəti şəxs Rusiyadan Amursk oblastdan Tovuz rayonunun Aşağı Quşçulu kəndindən Vasif qardaş 3000 rubl göndərdi. Növbəti şəxs Moskvadan Mingəçevirli Arzu ananın nəvələri Ayxan və Fərid balalar 500 rubl göndərdi. Növbəti şəxs Moskvadan Ağcabədi rayonundan üzr istəyirəm. Nicat qardaşımız 2000 rubl göndərdi. Əziz izləyicilər, bu gün Nicat qardaşın 2 körpə qız balası dünyaya gəlibdi. Bu münasibətlə Nicat qardaşı da təbrik edirik. Və növbəti şəxs Rusiyadan Novosibirskidən Zahar qardaşımız, Tovuz rayon sakini Zahar qardaşımız 1000 rubl göndərdi və sonuncu şəxs isə Bakı şəhərindən Orxan qardaşımız 10 manat vəsait göndərdi. Deməli, əziz izləyicilər, bayaq da qeyd etdim, cəm şəkildə 22.100 rubl və 85 Azərbaycan manatı göndərilibdi. Mən istərdim əvvəldən bir də rubulları və manatları qeyd edəm. Ola bilər mən hansısa hesablamada yanlışlıq edərəm. Əgər etmiş olaramsa, izləyicilərimiz bizə WhatsApp-da yazıb və şərh bölməsində qeyd edə bilərlər ki, mən sabahki videomuza qədər həmən yanlışlığı bərpa edim. Deməli, göndərilən şəxslərin adını qeyd etməyəcəm, sadəcə olaraq məbləğləri qeyd edəcəm. Yəni, 17 məbləğ olmalıdır. Səhv etməyəmsə, bir daha salayım. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17. Bəli, 17 rəqəm olacaq. Xahiş edirəm siz də qarşınıza telefonun kalkulyatorunu və yaxud qələm ruska varsa ruska ilə qeyd edin, mənə bu işdə kömək edin. Deməli, əziz izləyicilər, 10.000 rubl, 15 manat, 500 rubl, 2500 rubl, 20 manat, 500 rubl, 500 rubl, 20 manat, 10 manat, 10 manat, 600 rubl, 1000 rubl, 3000 rubl, 500 rubl, 2000 rubl, 1000 rubl və 10 manat. Əgər üzr istəyirəm. Bunların cəm məbləği, deməli 22.100 rubl və 85 manat edirsə, sizlər orada yazarsınız. Mən çünki biraz həyəcanlıyam, həm də biraz tələsik hesablama edirəm, çünki vaxtımız həddindən artıq azdır. WhatsApp-da hal-hazırda bir neçə şəxs
bizim WhatsApp'a girməyimizi gözləyir ki, bizə öz ürək sözlərini deyək. Ona görə də mən videonu biraz tələsiz çəkirəm. Əgər yanlışlıq olsa, dərhal xahiş edirəm bizə məlumat verir. Deməli, əziz qardaşlar, 22.100 rublun hesablamayacağım, 100 rubl yaddaşda qalsın. Vurulsun 25 manata bərabərdir. 550 manat, üstə də gəlli 85 manat, 85 bərabərdir. Bu da edir 635 manat. Elşan qardaşın əyağının əməliyyatı üçün birinci videomuzda elan etdik ki, 4842 manat vəsaitimiz var. İndi bugün həmən 635 manata gələcək, 4842 manatın üstə gələk 4842 manat bərabərdir. 5477 manat, deməli 5477 manat minus 6500 bərabərdir. Deməli, əziz izləyicilər, 1023 manat cəm şəkildə Elşan qardaşın əyağının əməliyyatı üçün kəsirimiz qalıbdır. Mən birinci videoda qeyd etdim ki, 58 manatı özüm ödəyəcəm, artıq 60 manatı. Yəni, sonda 60 manatın mən öz tərəfimdən ödəyəcəm, inşallah. 60 manat qalanda, ola bilsin ki, 100 manat, yəni fərq etməz. 100 manat məbləq qalanda mən qardaşlara, izləyicilərimizə müraciət edəcəm ki, artıq əziz izləyicilər, Elşan qardaşın əyağının əməliyyatı üçün nəzərdə tutduğumuz 6500 manatımız tam hazırdır. İnşallah növbəti də yardımlar göndərəndə Elşan qardaşın məclisi üçün. Allah bir daha sizləri və Azərbaycanımızı qorusun, Azərbaycanımızın xeyirxah qəhrəman oğullarını. İnşallah əziz izləyicilər, sabah yenə çəkilişlərimiz olacaq. Sabahlarım, deməli, bayaq usta ilə danışdım. İlham ananın evinin aboyunu vurası, yəni maliyyar ustaları ilə danışmışam. Sabahlarım gedəcək səhər tezdəndən, yəni saat 9 radələrində evimizin aboylarını alıb, kliyini alıb və sabahdan İlham ananın evinin aboy işinə başlayacaq. Allah bütün Azərbaycanımızı qorusun, Azərbaycanımızın xeyirxah insanlarını. Bax, hal-hazırda mən yenə təkrar edirəm, dostlar, artıq demək olar ki, deməyə ehtiyac yoxdur. Çünki son bu bir həftə ərzində çox gözəl videolarımız bəyənməklə gedir. Onun üçün də hər birinizə təşəkkür edirəm, hər birinizə Allahdan uzun ömür, can sağlığı arz edirəm. Hələlik olaraq, əziz izləyicilər, ikinci çəkilişimiz də sona çatdı. İnşallah Allahın köməkli ilə sabah sizlərlə yenidən görüşəcək. Allah sizləri qorusun, özünüzə yaxşı baxın, əziz izləyicilər. Deməli, əziz izləyicilər, mən sizdən əl çəkisi deyirəm, sizi nəyə var bezdirəcəm. İstəyirəm videomuzun sonunda bir gözəl, inanılmaz bir xəbəri elan edəm. Deməli, əziz qardaşlar, əziz izləyicilər, hər birinizə ürəyim qurban olsun, hər birinizin qarşınızda baş əyirəm. Mən axı qeyd etdim ki, WhatsApp-ımda hal-hazırda Sivyazda olan insanlar var. Mən videomu yekunlaşdırıb, videonu hazırlamaq istəyərkən bizə Rusiyadan zəng gəldi Şəmkirli qardaşımız. O qardaş ki, deməli, Xəyyəmşinin evi tikilərkən 100 min Xəyyəmşinin evinə, sonuncu dəfə 130 min rəsmi xalanın evi alınarkən, yəni cəm şəkildə 130 min rubl göndərmişdik qardaşlar. Oradan, yəni 80 min rəsmi xalanın evinin alınmasına, İlham ananın evinin alınmasına. Bir sözlə, yəni kimlərə hansı məbləği demişdilər, həmən məbləğlər hamısı orada videoda elan olundu. Və bu dəqiqə qardaş bizlə telefon əlaqəsinə çıxdı, qeyd etdi ki, Elşan qardaşın əyağının əməliyyatı ilə bağlı nə qədər kəsir vəsaitiniz qalıb. Mən isə qardaşa qeyd etdim ki, təxminən 1030 manat. Və qardaş dərhal qeyd etdi ki, həmən vəsaiti biz bu dəqiqə göndəririk. Deməli, əziz izləyicilər, əziz qardaşlar, həmən vəsaiti göndərən şəxslər, Şəmkirli qardaşlarımızı mən adlarını qeyd edəcəm. Deməli, əsas qardaşımız, yəni bu işin belə deyək, rəhbəri adını çəkilməsini istəmir, ancaq onun dostlarının adını mən qeyd edəcəm. Deməli, yeni həyatdan Natiq qardaş, Seyfəlidən Fuad Dima qardaş və qardaşın əmsi oğlu Ələkbər
qardaş və Lənkəranlı Eldar qardaş. Eldar qardaş da Xəyəmşinli evinin tikintisinə kömək etmişdilər. Allah canlar sağ eləsin. Onu da qeyd edim ki, əziz izləyicilər, bax bununla da Şəmkirli qardaşların, yəni bu həmin bu kollektivin cəm şəkildə bizim hesabımıza bax bu bir il ərzində 272 min rubl pul göndərdilər. Təkrar edirəm, 272 min rubl. Yəni söhbət bu 4-3 Şəmkirli qardaşdan gedir. Ümumi Şəmkirlərin bizə göndərdiyi yardımlar hamı bilir, yəni böyük məbləğlər olubdur. Yəni bu işdə ümumiyyətcə ən çox yardım göndərən insanlardan biri də Şəmkirli qardaşlardır. Yəni xüsusən də Xəyəmçinin evinin tikintisinə ən birinci yardımı göndərən Şəmkirli qardaşlar olub. Yəni sonuna qədər də deməli sonunda da yəni bir sözlə Şəmkirli qardaşlarımız Xəyəmçinin evinin tikintisini başa çatdırdılar. Sözümüz canı odur ki, qardaşlar bir sözlə Elşən qardaşında necə deyirlər? Bu mədəbirəs mən şey deyəcəm. Peçata yanı qardaşlar vırdılar. Allah canlarını sağ eləsin. Hər birinə dərin təşəkkürümü bildirirəm. Hər birinin qarşısında baş əyirəm. Və qardaşlar qeyd etdi ki, buradan efir vasitəsindən Arzu bibiyə salamımızı çatdır. Denən ki, Şəmkirin tankistləri sizə qucaq dolu salamlar göndərir. Allah canlarını sağ eləsin, ömürlərini uzun eləsin. Əziz qardaşlar, əziz izləyicilər, bayaq hesablamada mən yanlışlıq etdim. Orada 85 manat dedim. Ancaq deməli 65 manat idi. Yəni 20 manat artıq demişdim. İnşallah həmən 20 manatla çıxacağam. Cəm şəkildə Elşən qardaş üçün nə qədər vəsait əlimizdə var, onu inşallah elan edəcəm. Demək olar ki, Elşən qardaşın məsələsi, ayağının əməliyyatı da sona çatdı. Arzu bibi, ürəyin rahat olsun. Artıq inanmıram ki, bugündən belə ağlayarsınız. İnşallah sevinərsiniz. Deməli, qardaşların göndərdiyi 42 min rublu vuraq 25-ə bərabərdir. 1050 manat, üstə gələk, bayaq qeyd etdim, 5477 bərabərdir. 6527 manat, çıxaq oradan 20 manat yanlışdıq, yerdə qalır 6507 manat. Mən də söz vermişəm Elşən qardaşa 60 manatlıq mən yardım edəcəm. İnşallah o yardımı da edəcəm. Sözümün üstəyəm, sözümün arxasından qaçmıram. Sizlər necə mən də elə Elşən qardaşa kömək edəcəm. Bir sözlə, əziz izləyicilər, sabah qardaşımız bizim, bugün bir bazar günüdür də. Bəli. Sabahlarım bizim Rusiyada olan... Yox, pul, 6-cı günü. Bugün 6-dır də. Bəli, birinci gün. Sabah əgər sabah göndərsə, deməli, bank işləmir. Birinci gün bir sözlə qardaşımız bizim Rusiyada, yəni bu yığılan pullarımız Rusiyadadır, hal-hazırda, yəni qardaşın kartındadır. Qardaş, cəm şəkildə vəsaitimizi birinci gün göndəririk, biz isə ikinci gün artıq demək olar ki, Elşən qardaşı Bakı şəhərində əməliyyatını üçün aparacaq Bakı şəhərində həkimə. İnşallah Allahın köməkliyi ilə Elşən qardaşı əməliyyatı da uğurla başa çatacaq. İkinci gün biz Bakı şəhərində olacağıq, sizlərə inşallah gözəl şad xəbərlər deyəcəm. Bir daha, əziz qeyrətli oğullar, bugünkü videomuza layiqdir, mən ancaq Şəmkirli qardaşların şərəfinə istəyirəm. Ümumiyyətlə, bizə Şəmkirdən çox insanları izləyir. Bugünkü layiq həqiqətən də gözəl işə layiqdirlər. Bax, oğulların şərəfinə bugünlə, bax, bu videomuz mən istərdim ki, 3000 layiq yığılsın, inşallah. Hər birinizi öpüb, hər birinizin qarşısında baş əyirəm, əziz qeyrətli Azərbaycan xalqı. Gecəniz xeyrə qalsın. Allah sizlərdən yar olsun inşallah.